Göygöz rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Oxarcın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Zurnabad kəndində qeydə alınıb. İlkin məlumata əsasən sürücü idarə etdiyi Niva markalı avtomobili aşırması nəticəsində maşında olan 1996-cı il təvəllüdlü Qocayeva Gülnur Fazil qızı həlak olub. Onun qardaşı 1992-ci il təvəllüdlü Qocayev Elnur Fazil oğlu və daha bir nəfər ağır vəziyyətdə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.